Dostlar salamlayıram. Çoxdan da bir yerdə oxumurduq bir şey. Doktorun müşahidi ilə bir şey oxuyacaq inşallah. Getdik. Dumanlı dağların başında durdum. Dumanla özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum. Dumanla özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar qarşımda dastan göründü. Dastan göründü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar qarşımda duman göründü. Duman göründü. Deyirlər bülbülə çəmən yaxşıdır. İnsan üçün lalə zar vətən yaxşıdır. Vahid sorma vətən nədən yaxşıdır. Adı gəlcək önlüm xəndan göründü. Xəndan göründü. Vahid sorma vətən nədən yaxşıdır. Adı gəlcək önlüm xəndan göründü. Xəndan göründü.